Mina təhlükəsinə, edilən xəbərdarlıqlara məhəl qoymayıb azad edilən torpaqlara icazəsiz daxil olan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinə verilən məlumata görə Xocaənd rayonunun Böyük Dağlar kəndi ərazisindəki stasionar postda Mercedes markalı avtomobil saxlanılıb. Yoxlamalar zamanı avtomobilin sürücüsü Ağdaş rayon sakini Dilən Qazımovun işğaldan azad edilmiş ərazilərdə işləməsi üçün icazəsi olsa da, avtomobildə olan digər şəxs, Bərdə rayon sakini Bəhrəs Əliyevin müvafiq icazəsinin olmadığı müəyyən edildi. Avtomobilə baxış keçirilən zaman avtomobilin yük yerindən, mühərrik hissəsindən və salonundan 80 kq-a yaxın müxtəlif metal məmulatlar aşkar olub. Faqla bağlı Xocavənd rayon polis şöbəsində araşdırma aparılır.